Bu nədir belə? Bu qardaşı sürpriz eləyir. Aa, inandırım sizi. Elə bildim, sevinmişdim. Aha. Holland peynirini oxşatdım, sevindim. Bəli. Elə bildim, Holland peyniridir. Bu çok nədir belə? Maraqlı bir şeydir. Dadına bax, ay mətarı. Dayan görmür, bu nədir belə? Aha, deyam, deyam. Bunu idmançılar istifadə edir də. Aha. Bu nədir belə? Şeydir bu. Oplanmaq üçündür. Ay, sağ ol. Deyən, qırarsan, ay mətanət, deyən görək. Qırırlar. Ama yok, kırılmaz, möhkəm bir şeydir. Yox, bu inanmıyorum, bu çok kısadır. Aha. Çok kısadır bu. Yani tullanma yok, olur. Tullanmaq üçün deyil bu, ay mətanı. Ay, Pərviz, bu ne üçündür? Pərviz müəllim bilə. Bir mikrofon, səhər məşqi. Bu səhər məşqlər üçündür. Yaxşı... Axşam məşq eləmək olmaz bundan. Axşam insan 6-dan sonra bədəndə yorğunluq olur, o məsləhət deyil məşqlərində. Bəs yürümək necə? Axşam yürümək olmaz. Ziyandır. Ən böyük infarktın səbəbin yaradan gecə yürüşüdür. Aa, bax, amma hamı yürüyür gecə. Bilirsiniz niyə? Gecə yoxdur. Yani. Gecə yürüşün səbəbi nədir? Ürək ritminin balansı o qədər artır ki. Aha. Və siz gecə yürüyüş edib gəlib yaxalanıb çıxıb yatanda məsələsində, amma ürək sürəti dayanmayıb axı fəaliyyəti. Adrenalindən ürəkdə şeylər yaranır, tromb yaranır, infarkta gətirir. Amma kardiyo səhər nəzərdə tutulub. Səhər ac qarına, səhər-səhər məsələsində. Mən bura gəlməmişdən qabaq məsələsində səhər tezdən. Tezdən. Hə, hər tezdən səhər məsələsində. 2 saat mən belə yürüyüşlə məşğulam.